aparıcı dünya futbolunun əfsanəsi Diego Maradona'nın ölüm xəbərini ağlayaraq çatdırıb. Nos unimos a la confirmación de muchos. Yeni Çağ az xarici mediyaya istinadan xəbər verir ki, Argentinanın Tasi Sports telekanalının aparıcısı canlı efirdə əfsanə futbolçu Diego Armando Maradona'nın vəfat etdiyini çatdıraraq göz yaşlarını saxlaya bilməyib. Aparıcı Maradona'nın ölümü haqda xəbərlərin doğru olduğunu bildirib və "Yox, daha danışa bilmirəm" deyərək hıçqırıb. Thank you.